Nəqliyyat eksperti, avtosfera ad saytının rəhbəri Elməddin Muradlı 149 avto təlim kurslarının xanım sürücüləri ilə görüşüb. Kişi təlimçilərin də iştirak etdiyi görüşdə maraqlı müzakirələr aparılıb. Bugün burada görüşməyimizin əsas mahiyyəti ondan ibarətdir ki, bütün təlimçilər mükəmməldirmi və yaxud da təlimçilərin özlərinə təlim lazımdırmı? Elməddin Muradlı xanım təlimçilərin etdiyi səhvlərə dair video çarx nümayiş etdirib və bildirib ki, müxtəlif adlar altında fəaliyyət göstərən xanım təlimçilər bəzi hallarda ciddi xətalara yol verirlər. Xüsusən təlim zamanı mobil telefondan istifadə edilir ki, bu da ciddi qayda pozuntusudur. Əksər hallarda xanım təlimçilər mobil telefonla çəkiliş aparır, canlı yayım edir və diqqəti yolda təlim keçdiyi şəxsdə yox, telefonda olur. Belə olan halda qəza qaçınılmazdır. Ən önəmlisi isə xanım təlimçilər bu hərəkətləri ilə təlim keçdikləri insanlara pis nümunə olurlar. Bizim ən böyük problemimiz bax bu telefon məsələsidir. Bu məsələyə Konstitusiya Məhkəməsi də rəy verib. Siz təlimçi funksiyasını yerinə yetirərkən həm də sürücü funksiyasını yerinə yetirirsiniz. Çünki sizin ayağının altında pedal var, əyləc var. Siz sürücü funksiyasını yerinə yetirirsiniz. Nəqliyyat vasitəsini idarə edərkən sürücünün mobil telefonu əldə saxlamaqla ondan istifadə etməsi qadağandır. Elməddin Muradlı pik saatlarda ümumi istifadədə olan yollarda təlim keçilməsinin həm riskli, həm də tıxaca və sıxlığa səbəb olduğunu diqqətə çatdırır. Ekspert qeyd edib ki, Prezident İlham Əliyev tərəfindən təsdiq edilmiş yol hərəkəti təhlükəsizliyinə dair dövlət proqramında təlimçilərin sertifikatlaşdırılması nəzərdə tutulur. Cənab Prezident tərəfindən 2018-ci ilin dekabr ayında yol hərəkəti təhlükəsizliyinə dair dövlət proqramı imzalanıb. Bu proqramın əsas bəndlərindən birində də təlimçilərin sertifikatlaşdırılması məsələsi nəzərdə tutulur. Görüş zamanı xanım təlimçiləri maraqlandıran suallar cavablandırılıb, yol hərəkət qaydalarına dair fikir mübadiləsi aparılıb, zəruri bilgilər diqqətə çatdırılıb. Tədbirdə çıxış edən 149 avto təlim kurslarının rəhbəri İlahi İbrahimova belə görüşün keçirilməsinə görə ekspert Elməddin Muradlıya təşəkkür edib. O bildirib ki, rəhbəri olduğu şirkətdə çalışan bütün təlimçi sürücülər ciddi yoxlanılır və neqativ halları aşkar etmək üçün müxtəlif nəzarət mexanizmləri tətbiq edilir. Təlimlərə cəlb olunan həm qadın, həm də kişi sürücülərlə fərdi söhbətlər aparılarkən bütün incəliklər diqqətə çatdırılır. Nəticədə təlim prosesi konkret plan üzrə həyata keçirilir ki, bu da yollarda hansısa neqativ halın yaranmasının qarşısını alır.